Rus məktəbləri bağlanırmı? Bu videoya baxın. Kimse yine de Rus sektörünü bağlamak söylediğini kaldırsa ben o dəqiqə hazıram, döyüşe hazıram, o dəqiqə. Yani onun karşısına çıkacaksın. O dəqiqə. Vətəndaş mövqeyimlə Rayət İmam Əliyev. Xahiş edirəm kanalıma abunə olun və bəyənin. Son zamanlar rus dilli məktəblərlə bağlı fikirlər gündəmi zəbt edib. Rus dilli məktəblərin dövlət tərəfindən maliyyələşməsini insanların bir qismi qəbul etmir. Mən şəxsən Rusiyanın dövlət siyasətini heç vaxt qəbul etməmişəm. Rusiyanın dövlət siyasəti həmişə Azərbaycanın əleyhinə olub. Azərbaycan xalqının, dövlətinin əleyhinə olub. Və Rusiyanın dövlət siyasəti elə Putinin özüdür. Necə? Deyim necə. Putini görəndə mənim bir tağı daim var. O yadıma düşür. Uşaq vaxtı məni və qardaşımı davalaşmağa qızışdırardı ki, get qardaşınla davalaş, döyüş, qorxma, arxanda dayanmışam. Biz iki qardaş da otaqda bir-birimizi qırardıq. Elə ki, anam içəri girərdi, dayım tez hoppanıb bizi ayırardı və üstümüzə qışqırardı. Əbə utanmırsınız? Qardaş da qardaşla dava edər. Qanacaqsızlar. Putinin siyasəti ilə mənim tağı dayımın siyasəti eyni şeydir. Bu yaxınlarda bir hadisəni danışmaq istəyirəm. Bir neçə gün bundan əvvəl hərbi xidmətdən qayıdan oğlumla birlikdə Nabrana istirahət mərkəzlərinin birinə getmişdik. Səhər yeməyində idik. Bizimlə üzbəüz masada uşaqlı bir gənc xanım, bir də anası idi deyəsən, çünki çox oxşuyurdular. Oturmuşdular. Uşağı dəcəlli edir. Gənc xanım irad bildirir. Roma, xvatit da, как тебе не stыдно? Sonra xanımla anası İsveç masasına yaxınlaşıb qablarına nə var doldururlar. Hərəsi bəlkə bir 10 sasiska, 5-6 yumurta, bal, yağ, smetan, pendir, nə varsa doldurdular qablarını. Yəni artıqlaması ilə qablarını doldurub gətirib masaların üstünə qoydu. Təsəvvür edin, masaya barmaq keçirtməyə bir yer yox deyə yeməyin əlinə. Elə bil dünyanın sonudur, aclıqdan çıxıblar. Çörəksiz yeyirlər, boğula-boğula, barmaqları ilə yeməyi zorla içəri soxuşurlar. Dəhşət. Doyandan sonra da qabaqlarında nə qədər artıq yemək qaldı. Yəni, pul vermişiksə, nə olsun olsun, tamam pulumuz batmasın, heç kiməsə ziyan da dəysə. Və sonunda da bu Rus dili aşıqları barmaqlarını yeməkdən sonra yaladılar. İğrənc. Bilirsinizmi, Rus dilində danışmaq başqa şeydir. Rus mədəniyyəti başqa şey. Bugün Rus mədəniyyətini qəbul etməyən qadınların bəzilərinin dərdi mədəniyyət deyil. Ərləri gedib Rus qadınlarına ilişməsidir. Sən Rus dilində nə qədər danışırsan danış. Amma sənin soyun, kökün o mədəniyyəti qəbul etməyəcək. Sənin mənəvi aləmin o mədəniyyəti qəbul edə bilməz. İndi bəziləri başlayacaq ki, ay qurban olum öz mədəniyyətimizə, bilirsinizmi? Mədəniyyət dedikdə təkcə əxlaq, geyim başa düşülməməlidir. Mədəniyyət deyildikdə öz ana dilini qorumaq, öz keçmişini unutmamaq, inkişaf etdirməkdir. Özünü cəmiyyətdə aparmaq qaydası, davranış qaydalarıdır. Dəfələrlə marketdə görmüşəm mən. Bir Rus qadını bir çörək alır, yaşlı qadındır. Kassada növbədə durub gözləyir. Amma bizimkilərin bir nümayəndəmiz mütləq basa-basa, "Sağ qardaş, sizdə çoxdur, məndə bir çörəkdir, qoyun bunu tez vurdurum, gedim, tələsirəm." Ya soxulacaqlar, ya növbəni pozacaqlar. Bax, budur da. Düşmənimiz də olsa budur da, Rus mədəniyyəti Azərbaycanın mədəniyyətini işğal edib. 60 ildir Bakıda yaşayan Rus kişi və qadın hələ bizim dilimizi bilmir. Niyə görə? Dilimizə hörmət verməmişik, etməmişik. Amma kənddən dünən gələn biri gətirib uşağını Rus məktəbinə qoyur, özünü də güya müasir tipli göstərmək üçün Rus dilinin qolunu qıra-qıra məhrədə arvadlarla danışır. Rus mədəniyyəti dilimizi də işğal edib.
Elə bu gün, hər gün, elə bir gün yoxdur ki, kiminsə dilindən uje, prosto və digər bir rus kəlmələri çıxmasın. Ailə kiçik dövlətdir. Müstəqil Azərbaycan ailəsi, yəni kiçik ailə dövlətində bir ailənin içi dövlət dili rus dilidirsə, gedib kimlərisə rusa xaindir, nə bilim nədir, bunu çıxartmayaq. Mən dil bilməyin həmişə tərəfdarı olmuşam. Lap erməni dili, rus, ingilis, fars, çin bilmək faydalıdır. Amma o dilin gəlib sənin ana dilini üstələməsi sadəcə olaraq faciədir. Rus dilli məktəblər niyə dövlət tərəfindən maliyyələşməlidir? Dövlət maliyyəsini ləğv edin, kim istəyir aparıb pulunu verib özəl rus məktəblərində oxutsunlar da uşaqlarını, qoysunlar rus məktəblərinə. Niyə ingilis, türk dili məktəbləri yox, ancaq rus dili məktəbləri dövlət tərəfindən maliyyələşməlidir? Oradan çıxan rus dilli uşaqlarında bəziləri ana dillərini yadırğır. Böyüyüb olurlar Ramiz Mehdiyev, Nəcməddin Sadıqov. Sonra da deyirik ki, Ramiz Mehdiyev niyə vətənə xəyanət etdi? Rusiya satıldı. Nəcməddin Sadıqov niyə xain çıxdı? Rusun adamı çıxdı. Surət Hüseynov ordumuzun irəlilədiyi bir zamanda niyə komandir olduğu qoşunları geri çəkdi? Orta məktəbi rus dilində oxuyub Rus tarixi öyrənən bir uşağın Rusiyaya həqiqətənmi bir məhəbbət olmayacaq? Mən dövlət başbilənlərindən xahiş edirəm, rus dilli məktəblərə dövlət dəstəyi, maliyyə dəstəyi ləğv olunmalıdır. Aparsınlar, özəl oxutsunlar uşaqlarını. Rus dilli məktəbləri bitirən kifayət qədər vətənpərvər, millətini sevən insanlar tanıyıram, həqiqətən. Onlar üçün deyil. Yəni, hər kəsin haqqıdır. Harada istəsə fars dilli, rus dilli oxutsun. Amma mənim davam müstəqil ölkənin daxilində yabancı bir dilə dövlətin maliyyə dəstəyidir. Azərbaycan dövləti rus dilində təhsil verən məktəbləri dövlət hesabından maliyyələşdirməlidirmi? Dediyim kimi, mən rus dilinin əleyhinə deyiləm, xarici dil bilmək vacibdir bu gün üçün. Dediyim kimi, kim istəyirsə rus dilini də öyrənsin, ingilisi də, almanı da, çini də, farsı da, məsələ dil öyrənməkdə deyil. Bizim dövlət dilimiz Azərbaycan dilidir. Dövlətin əsas vəzifəsi ilk növbədə öz dövlət dilini və xalqı ilə birlikdə dövlət dilini inkişaf etməlidir. Niyə onda ruslara pul ayırsın ki, rus dilli məktəblərə? Dövlət büdcəsi kiminsə dədəsinin pulu deyil ki, mənim, sənin büdcəyə verdiyimiz vergilər hesabında formalaşıb da. Yəni, qısacası bizim pulumuzdur. Niyə rus məktəblərində təhsil səviyyəsi yüksəkdir, Azərbaycan məktəblərində isə eyni keyfiyyət yoxdur? Əgər söhbət xarici dildə təhsildən gedirsə, nəyə görə dövlət büdcəsi hesabına geniş şəkildə məhz rus dilli məktəblər fəaliyyət göstərməlidir? Niyə eyni miqyasda ingilis dilli və ya türk dilli dövlət məktəbləri yoxdur? Əgər məqsəd sırf şagirdlərə xarici dil öyrətməkdirsə, o zaman bu imkan niyə yalnız bir dilə xarici dil kimi rus dilinə tətbiq olunur? Bu sualın cavabını mən tapa bilmirəm. Rus dilinə qarşı bizim mənfi ya müsbət münasibətimiz deyil. Rus dili də dediyim kimi ingilis, türk də öyrənilə bilər. Xarici dil bilmək həmişə bir üstünlükdür, gözəldir. Yenə deyirəm, mənim müzakirəmin mahiyyəti ondan ibarətdir ki, nəyə görə büdcə vəsaitini rus dilli məktəblərə xərclənir mənim pulum? Niyə bir xarici rus dili digərləri ilə fərqli, yuxarı səviyyədə olur? Əgər dövlət hesabına xarici dildə təhsil o qədər mövcuddursa, eyni imkan digər beynəlxalq əhəmiyyətli, məsələn, ingilis dilli, türk dillilərə də yaransın. Ya da dövlət məktəblərində əsas təhsil dili Azərbaycan dili olsun, qalan xarici dillərdə yüksək səviyyədə ayrıca tədris olunsun. Bir çox ölkələrdə bu belədir də. Əsas təhsil dili dövlət dilidir. Xarici fənlərdə yüksək səviyyədə tədris olunur. Heç kimin ana dilini öyrənməyin hüquqi müzakirəsi getmir burada. Dediyim kimi, dövlət büdcəsinin niyə bura bölüşdürülməsidir? Dövlət büdcəsi xalqın vəsaitidir.
Xalqda sual vermək hüququna malikdir. Rus dili öyrənilsinmi? Bəli. İngilis dili vacibdirmi? Əlbəttə. Türk dili öyrənilməlidir. Mütləq. Fars dili, Çin dili. Ancaq əsas təhsil dili Azərbaycan dili olmalıdır. Baxın, müzakirəm budur. Siz necə düşünürsünüz, əziz izləyicilərim? Azərbaycan dövlət məktəblərində təhsil yalnız dövlət dili Azərbaycan dilində mi olmalıdır, yoxsa digər dillərdə? Yoxsa Rus bölmələri yenə dövlət hesabına fəaliyyətini davam etdirməlidirlərmi? Fikirlərinizi şərhlərdə yazın. Mədəni şəkildə müzakirə aparaq. Çünki bu məsələ siyasətdən daha çox gələcək nəsillərin təhsilinə və ölkənin gələcəyinə bağlı bir məsələdir. Hələlik salamat qalın.